Hədəf döyüş bayrağı. Fevral ayına doğru getdikcə intensivləşən təlimlər ayın son günlərində keçirilən tətbiqatla yekunlaşdı. Bu ayda keçirilən təlimlər zamanı tədris taborunun şəxsi heyəti hər ixtisasdan bir əsas və bir köməkçi olmaqla 12 nəfərlik qruplara bölünmüşdü. Tətbiqat döyüş şəraitinə uyğun şəkildə keçiriləcək, sadəcə güllələr rezin, bombalar səs bombası olacaqdı. Onlar döyüş planına əsasən N saylı hərbi hissədən gətirilmiş əsgərlərin qoruduğu şərti cəbhə xəttini keçərək düşmən arxasına hərəkət etməli, verilmiş tapşırığı yerinə yetirib geri dönməli idilər. Tətbiqatın davam etdiyi müddətdə hər hansı ixtisas qrupundan bir nəfərin, məsələn, rabitəçinin rabitə əlaqəsinə çıxa bilməməsi və ya məxfi əlifba, morze əlifbası ya da kodlaşdırmadan düzgün istifadə etməməsi, yekun qiymətləndirmədə onun özü üçün mənfaat kimi qeydə alınacaqdırsa, qrupun tamamının və ya bir qisminin nəsir düşməsi onların başına gələ biləcək ən böyük fəlakət olacaqdı. Tədris taborunun şəxsi heyəti fevralın 27-si gecə saat 3-də sızma əməliyyatı üçün ideal sayıla biləcək havada ön xətti keçməyə başladı. Düşmən xətləri tərəfdən əsən külək onların əsgərlərinin əmrinə verilmiş cins köpəklərin iyalmalarını çətinləşdirir, leysan yağış və zülmət qaranlıq açıq havada belə gizlənməyi bacaran desantları ələ keçməz edirdi. Onlar maskalanmanın bütün şərtlərinə əməl edərək cəbhə xəttini keçdilər. Köpəklərin həssas burunlarını yanıltmaq üçün üstlərinə müxtəlif ətirlərin qarışığından hazırladıqları və nəm torpaq qoxusu verən məhuldan bolca tökülsələr də ehtiyatı əldən vermək olmazdı. Əsgərlər köpəklərin qulağına gedə biləcək bir səs ya da burunların alacağı bir qoxunun sonları olacağını yaxşı başa düşür, səssizcə süzülüb getməyə çalışırdılar. Elxan Cilin qrupu ən çətin mövqelərdən birindən keçməli idi. Onların 30 metr önündə qış uzunu yağmur sularının ağzına dəş doldurduğu 5-6 metr enində və təxminən 1 metr yarım dərinliyində sulama arxı və bu arxdan 100 metr o tərəfdə isə bir-birindən 60-70 metr aralı yerləşdirilmiş 3 düşmən postu var idi. Mərkəzdəki postda yerləşdirilmiş güclü projektor hər yarım saatdan bir nəinki bir tərəf bölgəni, hətta bizim postları belə işıq seli ilə aydınladır, sıza biləcək əsgərləri aşağı çıxarmağa çalışırdı. Projektorun işıq dalğası növbəti dəfə ərazini yoxlayıb ötən kimi komandirin əmri ilə hərəkətə keçdilər. Onlar bir-birindən 7-8 metr aralı bir sıra halında arxa yaxınlaşdılar. Elxan əlindəki PR-507 markalı mina axtaran cihazın yardımı ilə bir tərəfdən yolların üzərində mina axtarır. Onlar bir tərəf bölgənin və düşmən arxasında bəzi yerlərin səs və işıqlandırma minaları ilə minalandığını bilirdilər. Digər tərəfdən isə təmizliyinə əmin olduğu istiqamətdə şalvarının cibindəki ağ ip yumağını açaraq yoldaşlarının arxasında gələcəkləri yolu işarələyirdi. Milli istehsal olan PR-507 min axtaran cihazları nəinki keçmiş sovet, hətta dünya hərbi sənaye məhsullarının ən yaxşılarından idi. Olduqca yüngül çəkisi, əlverişli qabarit ölçüləri, iri hədəfləri 50 cm, kiçik hədəfləri 20 cm torpağın altında və 1 metr yarım suyun altında tapa bilən PR-507 mina axtaran cihazının ən yaxşı xüsusiyyəti isə analoqlarının əksəriyyətindən fərqli olaraq işə salındıqdan sonra fasiləsiz deyil, sadəcə metalla qarşılaşdığında siqnal verməsi idi. Bir tərəf bölgəni keçərkən qrupun məsuliyyəti başqasının deyil, məhz istehkamçının üzərində idi. Mina sahəsindəykən atılacaq yanlış bir addım ya da ani diqqət dağınıqlığı bütün qrupun məhvinə səbəb ola bilərdi. Bəzən mina axtaran cihazın qulaqlıqlarından gələn təhlükə siqnalı onun beynini deşir, əsəblərini qıcıqlandırırdı. Belə vaxtlarda o, əşya çantasının sağ böyrünə tikdirdiyi üzlüyə keçirdiyi istehkamçı işini çıxarıb, təhlükə siqnalına səbəb olan metalın nə olduğunu araşdırır, bəzən bunun yerə gəlişi gözəl atılmış çiliz ya da hər hansı dəmir parçası olduğunu görüb yoluna davam edir, bəzən isə torpağın altına bastırılmış min ola biləcəyindən şübhələnib yanından keçirdi. Belə olan vaxtlarda ipi irəli geri qatlayaraq şalvarının yan cibindən götürdüyü ağ rəngli kiçik bayraqçıqların taxta tərəfini torpağa sancır, burada təhlükə var siqnalını arxadan gələnlərə ötürürdü. Arxın kənarına çatdıqda dayanıb sol qolunu yana açıb dirsəkdən yuxarı qaldırdı. İşarəni alan yardımçısının ona yaxınlaşdığını hiss etdiyində gözlərini düşmən tərəfdən ayırmadan doldur, deyə pıçıldadı. Ələsgər əşya çantasının üzərinə bağladığı kamaz təkərinin kamerini və kiçik əl nasosunu çıxarıb yerə qoyaraq cəld hərəkətlərlə doldurdu. Bu vaxt arxın sadəcə bir addım kənarındakı qamışlıqda diz üstə çökən Elxan avtomatının üzərinə bərkidilmiş gecə görmə cihazının yardımı ilə onu qoruyurdu. NSPU Universal Səhra Gecə Görmə Cihazı adlanan bu gecə görmə cihazı 2,2 kg ağırlığında idi. Bu qədər ağır olmasının iki səbəbi var idi. Köhnə texnologiyanın məhsulu idi və universal istifadə üçün nəzərdə tutulmuşdu.
Avtomatdan pulamyota, snayperdən qumbara atana dək bütün növ atıcı silahların üzərinə bərkidilmiş standart sürücü vasitəsi ilə bu gecə görmə cihazından istifadə etmək mümkündür. Sadəcə olaraq üzərinə keçirildiyi silahın markasına görə cihazın üzərindəki qolun yardımı ilə həmən silaha uyğun tənzimləndikdən sonra həm gecə görmə, həm də optik nişancı olaraq istifadə edilirdi. Gecə görmə cihazı ay və ulduzların işığından istifadə etməklə 300 metrə yaxın məsafədə yaşıl fonda aydın görməni təmin edirdi. Bu arada onların gecə görmə gözlüklərindən istifadə etməmələrinin sadə bir səbəbi var idi. Belə gözlüklər qarşı tərəfdən hər hansı işıq düşdüyündə istifadəçisinin yarım saata yaxın çəkən müvəqqəti çorluğuna səbəb olurdu. Kamer hazır olduqdan sonra Elxan onu ələsgərdən alıb üzərinə uzandı. Bir əlində suyun altını yoxlamaq üçün mina axtaran cihazını tutub, digər əlində avar kimi istifadə etməklə arxın qarşı tərəfini üzdü. Həm ehtiyatlı olmaq, həm tələsmək lazım idi. Projektorun növbəti işıq dalğasına artıq 20 dəqiqədən az qalmışdı və bu məhdud vaxt ərzində ön xətti keçməli idi. Ələsgər onun sərbəst buraxdığı kamera bağlanmış ipi çəkərək yanına apardı. Elxan isə digər sahildə beyni dolmasın deyə mina axtaran cihazını söndürüb yandıraraq yoluna davam etdi. Axı onlar yavaş sürətlə irəliləyir, demək olar ki, qazier işi ilə gedirdilər. Dik erimək olduqca təhlükəli olduğundan asan hədəf olmaq istəməyənlər belə hərəkət etməli idilər. 20 dəqiqəyə beyni dolan bu cihaz da sürəkli siqnal verməyə başlayır və hədəfi tapmaq çətinləşirdi. Yeganə çıxış yolu isə cihazı söndürüb yandırmaqla yaddaşını yeniləmək idi. Bütün qrup suya girmədən arxı keçdikdən sonra sonuncu gələn ələsgər kameranın havasını boşaldaraq onu əşya çantasına qoydu. Bu vaxt artıq Elxan irəliləyərək düşmən xətlərinə yaxınlaşmışdı. Qarşılaşdığı minalardan biri uzun məftilindən OZM-72 minasına, qəlbi ilə çəpərləyən minaya bənzəyirdi. Yerindəcə donub qalmışdı, bilmirdi ki, polad məftili qayçı ilə kəssin ya ətrafından dolanıb keçsin. Sağa ya da sola getsə ən az 10 metr sapması lazım idi. Bu minalar hədəf məftili ilişərək partladıcının qoruyucusunu çəkib çıxardığı an yuxarı partladıcıdakı piston detonasiyası silindir şəkilli minanın içində oturduğu dəmir bardağın dibindəki 7 qramlıq qara barıt kütləsini ötürür. O da öz növbəsində alışaraq minanı yuxarı atırdı. Bu vaxt bardaqla minanı birləşdirən 90 cm uzunluğunda tros çəkilərək ikinci partladıcını işə salır və minanın mərkəzindəki 600 qramlıq trotil partlayaraq polietilen vasitəsilə gövdəyə bərkidilmiş 2400-ə qədər qəlpəni ətrafa saçır, 25 metr radiusda bütün canlıları məhv edirdi. Belə minaları zərərsizləşdirməyin yeganə yolu məftili ehtiyatla kəsmək idi. O bir anlıq tərəddüddən sonra cibindən çıxardığı xüsusi qayçı ilə polad məftili kəsərək arxadan gələn yoldaşları ilişməsin deyə yollarının kənarını uzatdı. Az sonra düşmən səngərlərinin iki addımlığında idi. Mina axtaran cihazı sol əlinə ötürərək avtomatı sağ əlinə aldı. Əli hər an atəş edə bilmək üçün tətikdə idi. Çünki burada önünə çıxa biləcək düşmən əsgəri minadan daha təhlükəli idi. Bir neçə dəqiqədən sonra düşmən səngər və postları geridə qalmışdı. Artıq düşmənin nəzarətində olan torpaqlarda olduqlarından sayıqlığı əldən vermək olmazdı. Qoyulacaq ən kiçik iz aşkarlanmalarına səbəb ola bilərdi. Qrup mümkün qədər sürətlə irəliləyərək düşmən əsgərlərinin daha çox olduğu cəbhə xəttindən tez uzaqlaşmaq istəyirdi. Zülmət qaranlıq və yağmur onların işlərinə yaradığından hava şəraitindən də səmərəli istifadə etməyə çalışırdılar. Leysan yağış onlar üçün adamı isladıb xəstələndirən deyil, tam əksinə təlimatçıların sözləri ilə desək, qurdun ovuna yaxınlaşması üçün ideal şərait yaradan hava idi. Cəbhə xəttinin 6 kilometr arxasında başlayan meşə zolağına qədərki məsafəni bir nəfəsə qət edərək öncədən təyin edilmiş yerə gəldilər. Burada palıd ağaclarının arasında 3 nəfərlik kiçik qruplarla səpələndikdən sonra hər qrup qoruyacağı istiqaməti müəyyən etdi və bu kiçik qrupların yaratdığı rom formalı sahəni çevrələyən xəyali xətt boyunca ağacların arasından düşmənlərin keçə biləcəyi yerləri F1 əl qumbaralarından qəlpə təsirli mina kimi istifadə edərək mühafizə altına aldılar. Onlar əl qumbarasının qoruyucu iynəsini çıxararaq yerinə paltar iynəsi taxır, çəkilən məftili ona bərkidirdilər. Çünki belə etdiklərində hətta məftilin digər ucuna bir nəfər toxunduğunda paltar iynəsinin səthinin sürüşkən olduğu üçün yerindən çıxaraq partladıcının iynəsini sərbəst buraxacağından əmin idilər. 600 qram ağırlığında olan bu müdafiə əl bombaları halqa çəkilərək partladıcının iynə sərbəst buraxıldıqdan 3.2-4.2 saniyə sonra partlayırdı. Əsgərlər arasında limonka adlandırılan F1 əl qumbaralarının təsir radiusu 200 metrə yaxın idi. İstehkamçılar ani düşmən basqınının qarşısını almaq üçün sədd çəkdiyi vaxt qrupun rabitəçisi də rabitə vasitəsini götürərək
Öz yardımçısı ilə istirahət nöqtəsindən ayrıldı. Onlar 500 metr aralandıqdan sonra kompasın yardımı ilə gəldikləri yeri təyin edib, təxmini məsafəyə görə naqil antenanı açaraq, rabitə əlaqəsinə girəcək və əməliyyatın ilk mərhələsinin uğurla baş tutduğunu məruzə edəcəklərdi. Digər yoldaşları da öz növbəsində bir-birinə düymələdikləri plaş çadırlardan kiçicik sığınacaqlar düzəldir, bu sığınacaqların önündə çala açaraq içinə alovsuz ocaq yandırırdılar. Mühafizə, maskalanma və rabitə əlaqəsi uğurla bitdikdən sonra keşişçiləri təyin edərək istirahət etməyə başladılar. Yerdən 50-60 cm yüksəklikdə olan sığınacaqda bir nəfər yatacaq, ikincisi ocağın başında, üçüncü isə 30 metr kənarda, ulduzcuğu çevrələyən xəttin yaxınlığında növbə çəkəcəkdi. İstirahət zamanı hər üç nəfərin də əşya çantaları çadırda olacaqdı. Sadəcə olaraq hər şey silahını yanında saxlamalı idi. Çadırın önündə növbə çəkən əsgər islanmış paltarlarını bir-bir çıxararaq ocaqda, daha doğrusu hissdə qurudurdu. Hər an qaçmağa hazırlıqlı idilər, ona görə də corablarını qurudarkən çəkmələrinin ayaqlarında və ya köynəklərini qurutmağa çalışarkən şalvarlarının əyinlərində olmasına diqqət edirdilər. Saat 9 radələrində artıq paltarlarını qurutmuş, hətta səhər yeməyini belə yemişdilər. Yemək yedikdən sonra Rahab, Elxan konservin boş qabını çantana qoymaq yadından çıxmasın. Ortalığa atacam, qoy ovçarkalar izimizi axtaranda əziyyət çəkməsin, deyib, boş konserv qutusunu uzağa atacaqmış kimi qolaylandı. Rahab sıçrayaraq onun əlini havada tutdu. Neyləyirsən, başın xarab olub? Sən ağıllı çıxmışsan, ya səndən başqa ağlı kəsən yoxdur? Səslərini qaldırmadan mübahisə edirdilər. Anidən qırılan ağac şaqqıltısı ikisini də səksəndirib özünə gətirdi. Yerlərindəcə donub qaldılar, hərəkət etmək olmazdı. Silahlarını qamarlayan əlləri və ya kimi gərilmiş bədənləri ilə hər an gələ biləcək təhlükəni dəf etməyə hazır idilər. Təxminən bir dəqiqə səs gələn tərəfi gözlərini qırpmadan izlədikdən sonra hər şeyin yolunda olduğunu hiss edib sakitləşən Elxan, "Sən get yat, mən birinci qalıram, vaxt tamam olanda Zeynalı dəyişəcəyim." Rahab onun üzünə baxmadan sürüşüb sığınacağının içinə keçdi. Elxan çəkilməkdə olan dumana baxıb ocağa daha iki budaq atdı, qızışdırmaq üçün üfləyib deyindi, "İsinmədən istisinə çor oldum tüstüsünə." Duman da yavaş-yavaş səkildiyinə görə elə etmək lazım idi ki, ocaqlar tüstüsüz yansın. Bayaqdan onları gizlədən tüstü indi ələ verə bilərdi. Ona görə də tüstüsüz yanmayan ocaqlar söndürüləcəkdi. Saat 10-da Elxan balaca əsgər qazanını 1 litr həcmində və alüminiumdan hazırlanaraq torpaq rəngində boyanmış fərdi əsgər qazanı. Bu qazanların qapağından yemək yemək üçün boşqab kimi istifadə olunur. Közün üzərindən götürərək qapağına kompot süzüb içdi. Ağzını əlinin arxası ilə silib, "Əcəb dadlıdır," deyərək isti qalması üçün yenidən artıq külə dönməkdə olan közün üzərinə qoyub, Zeynalı dəyişmək üçün posta yollandı. Onu gələn kimi tapmadı, hətta biraz axtardı da. Nəhayət, itburnu çolunun dibinə girərək üstünü islah xəzəllərlə qapatmış Zeynalı tapdığında, "Qalx Zeynal, sənin növbən bitdi, get dincəl. Sənin üçün isti kompot da saxlamışam, içərsən." "Nə kompotu?" "Rahabla dəmlədik. İçində it burnundan dağ alçasına dək nə istəsən var. Qalan sənin payındır." "Onu qaldır, ayaq növbətçi olsun, özün yat." "Yaxşı, salamat qal, uzan üstünü bastırım ki, görünməyəsən." Elxan it burnu çolunun dibində uzandıqdan sonra Zeynal onu yarpaqlarla gizləyib, "Mən getdim, ayıq ol, birdən yuxu tutar yatarsan." Elxan gülümsünərək, "Narahat olma, yatmaram, digə et hələlik." Zeynal getdikdən sonra tək qalan Elxan meşənin qulaqbatırıcı səssizliyini dinlədi. Burada meşənin əlçatmaz, ün yetməz yerində itburnu çolunun budaqları altında sakitcə, tərpənmədən uzanıb qalmaq ona darıxdırıcı gəlirdi. Ürəyi siqaret istədi, əlini gödəkçəsinin cibinə salıb qutunu götürdü, lakin posta olduğunu xatırlayıb köş sötürərək yerinə qoydu. Axı siqaretin iyi yayla, onları axtaran əsgərlərin burnuna gedə bilərdi. Qaş qabağını töküb gözlərini uzaqlara zillədi. İndi o burada, itburnu çolunun dibində, nəm torpağın üstündə, islah xəzəllərin altında əlini çənəsinə dəstək verib uzansa da, xəyalları onun qanadlarını alıb illər öncəsinə aparmış, olmuş bir əhvalat gözlərinin önündə canlanmışdı. Hələ balaca idi. 6-cı ya da 7-ci sinifdə oxuyardı, yaxşı xatırlayırdı. Ermənistanla müharibə yenicə başlamış, həm quru yol, həm də dəmir yolu əlaqəsi kəsildiyindən Naxçıvan blokadaya düşmüşdü. Muxtar Respublikanı Türkiyə ilə birləşdirən körpü də hələ tikilmədiyindən sadəcə İranla quru yol əlaqəsi mümkün idi. Amma oraya getmək də müşkül məsələ idi.
buraxılış vərəqəsi, İran pasportu və s. sənədlər tələb olunur. Bunları topladıqdan sonra belə hər ay 3 ayda bir gömrük keçid məntəqəsindən keçərək 45 km uzaqlaşmağa icazə verilirdi. Hava yolu ana torpaqla yeganə sorunsuz əlaqə vasitəsi kimi görünsə də, orada da çətinliklər var idi. Uçuş zolağında işıqlandırma sistemi olmadığından sadəcə gündüz uçuşlarının mümkün olduğu kiçik aeroportdan qalxan təyyarələr Bakıya gah İranın, gah Türkiyənin hava məkanından uçmaqla gəlməli olur, cənubdakı Fars hökuməti tək əlaqə vasitəmiz, nəfəs borumuz olan hava əlaqəsinə belə çətinliklər yaradırdılar. Əlbəttə o hələ balacaykən bunların tamamını bilmirdi, daha sonralar böyüdükcə biləcəkdi. Qısacası Naxçıvan, rusların öyündüşləri Leninqrad mühazirəsindən çox daha ağır, çox daha çətin durumda idi. Sadəcə gündəlik tələbat malları deyil, bütün növ sənaye və kənd təsərrüfatı məhsulları qıta çıxdığından Muxtar Respublikanın əhalisi cəbhədə ermənilərlə evdə açlıqla, yoxluqla mübarizə aparmalı olmuşdu. Mağazalar demək olar ki, tamamən boşalmış, insanlar hər öz başının çarəsinə baxmağa məcbur olmuşdu. Ayrıca Muxtar Respublikanı elektriklə təmin edən İrəvan AES-dən gələn yüksək gərginlikli xətlər dağıdıldığından bütün Naxçıvan Araz SES-in istehsal etdiyi az miqdarda elektriklə kifayətlənməli olmuşdu. Təbii qaz və mazut olmadığından illər uzunu qazanxanaların çalışmadığı şəhərlərdə insanların qış uzunu 40 dərəcəyə çatan şaxtalarda 2 saatdan bir yanıb sönən zəif işığın çalışdırdığı elektrik sobaları ilə o soyuğa necə dözdüklərini bir Allah bilirdi. Amma bütün bunlara baxmayaraq, Naxçıvanın əhalisi çətinliklərə qəhrəmanca sinə gəlmiş, illər boyu davam edən açlıq və səfalətə baxmayaraq, nə ön cəbhədəki mövqelərini, nə də ev eşiyini tərk edib bir yerə getməmiş, ağır döyüşlərdə onlarca şəhid versələr də, iki anklav və bir kənd xaric düşmənə bir qarış torpaq sahəsi verməmişdilər. Həmin vaxtlarda bir gün axşam xəbər gəldi ki, ermənilər özünü müdafiə taborlarımızın mövqelərini alıblar və üzü aşağı onların kəndinə doğru gəlirlər. Hələ də gözlərinin önündə idi. Uşaqdan böyüyə bütün kənd əhalisi qısa müddətdə məişət evinin yanındakı meydanda toplandı. Kənd kişilərindən savxozun balansındakı ov tüfəngçiləri ilə silahlanan AXC fəalları daha öncədən dağlardakı postlara getdiklərindən kənddə qalan kişilərdən heç birinin silahı yox idi. Lakin onlar da həftələr öncəsindən ağızlıqlarını bülöv daşına çəkərək itilədikləri balta, qəmə, bel və s. alətləri götürüb cəbhəyə getməyə hazırlaşır, bir-birlərini ürək-dirək verirdilər. Yaşlı kişilərdən biri, Biz Stalinqradda nemeslərə qarşı savaşanda silah çatışmazlığından yeni gələn əsgərlərə balta ya da bel verirdilər, dedi. Digəri gedək, yoldaşlarımızdan ölənlərin silahlarını götürüb elə döyüşərik, deyə cəmatı ruhlandırmağa çalışdı. Bayaqdan ağzındakı siqaretin kötüyünü çeynəyə-çeynəyə danışılanlara qulaq asan qəmbər kişi birdən özünü yerə ataraq, o köpək uşağına bir belə torpaq verməyəcəyik, deyib qollarını açaraq torpağı qucaqladı. Sonra ayağa qalxıb, gəlin ardımca. Ya bir nəfər kimi öləcək, ya bir dığa köpək oğlu bu kəndə girməyəcək, deyərək qabağa düşüb getdi. O səhnə hələ də gözlərinin önündə idi. Kəndin kişiləri yük maşınlarının yük yerinə minib getdikdən sonra qalan qadın və uşaqlar öz aralarında ola biləcəkləri bir az müzakirə etdikdən sonra geri qayıdıb evlərinə getmiş, sanki heç təhlükə falan yoxmuş kimi rahatca yatıb uyumuşdular. Sabahsı gün ermənilərin bizim postlarımızı aldığı xəbərinin yalan olduğu üzə çıxmışdı. İndi burada meşənin ortasında hardan gəlib düşmüşdü yadına bilmirdi. Amma öz-özünə, o zaman kifayət qədər silah sursatımız olsaydı, arxalarında kim olursa olsun ermənilər torpaqlarımızı işğal edə bilməzdilər, dedi. Amma artıq hər şey olub bitmişdi, onlar millət olaraq savaşa hazırlıqsız yaxalanmış, nəticədə döyüşdə uduzmuşdular. Bu düşüncələrlə növbəsini çəkib bitirdi. Ayaq səslərinə dönüb, Rahabın yaxınlaşmaqda olduğunu gördü. Dikəlib oturaraq, Yatıb dincələ bildinmi? Deyə soruşdu. Hə, gözümün acısını aldım. Bir şey görmədin ki? Yox, əşi, sakitlikdir, gəl uzan, deyib kənara çəkildi. Rahab yaxınlaşaraq itburnu çolunun budaqlarının altında uzandı. Üstdən yenişə əl içi kimi aydın görünən yamaca. Qarşıdakı təpələrə bir göz atıb, asta səslə, yaxşı sən get, dedi. Elxan, di salamat qal, deyib geriyə, Zeynalın yanına qayıtdı. Axşam düşənə dək, Posta bir-birlərini dəyişə-dəyişə yatıb dincələrək enerjilərini bərpa etdilər. Şam yeməyindən öncə istirahət etməkdə olan yoldaşlarını da yuxudan qaldırdılar. Yeməkdən sonra gün ərzində açılan konservlərin qutularını, yemək artıqlarını polietilen paketlərindən yığıb əşya çantalarına qoydular.
müdafiə xətlərini söçərək qumbaraları yenidən öz yeynələrinə keçirdilər və məftilləri toplayıb götürərək ikinci istirahət nöqtəsində hərəkət etməyə hazırlaşırdılar. Zeynal da bir tərəfdə zəif fənər işığında önünə açdığı xəritənin üzərində irəliləyərək hərəkət edəcəklər marşrutu beynini işləyir, qrup komandiri ilə birlikdə keçid nöqtələrini müzakirə edirdilər. Nəhayət, axşam saat 8-in yarısında qrup əməliyyat toplama nöqtəsinə hərəkət etdi. Mənzil başına dək olan təxminən 2 saat yarımlıq yolu dayanmadan gedəcəkdilər. Qaranlığa qarışan çən və tiskin yağış gecəni daha da zülmət etmişdi. Hər kəs önündə gedən yoldaşlarının hənirtisinə, ən öndəki isə təcrübə və fəhminə arxalanaraq gedirdi. Cığırlarla deyil, ağac və kolların arası ilə hərəkət etdiklərindən daha da ehtiyatlı olmağa məcbur idilər. Ayaqlarının altında qalıb qırılan hər qrup budaq, onların gəlişindən səslənib qaçan hər heyvanın səsi meşənin səssizliyində əks-səda verir, ta uzaqlara dək yayılırdı. Zeynal bir dayanıb avtomatının gecə görmə cihazı ilə özünü müşahidə edir, bu vaxt bütün qrup sürətini azaldırdı. Aralarındakı məsafə nə azalır, nə də artırdı, sanki görünməz bir vasitə ilə bir-birinə bağlanmışdılar. Meşənin içində hərəkət etdiklərində aylar öncə təlimatçılardan birinin "Lazım olsa bir-birinizi nəcisinizin qoxusundan tanımalısınız," deyə verdiyi öyüd Elxanın yadına düşdü. "Bu günlər üçün deyirmiş," deyə ağlından keçirdi və qeyri-ixtiyari dodağı qaçdı. Yol gedərkən Zeynalın bu qaranlıqda onları azmada necə apara bildiyini düşünür, çaşıb qalırdı. Öz-özünə düşündü, doğrudan da ən yaxşı silah yaxşı yetişdirilmiş əsgərdir. Zeynalın bu nabələt meşədə və zülmət qaranlıqda heç bir cihazdan istifadə etmədən onları mənzil başına aparmasının başqa izahı yox idi. Önlərinə çıxan torpaq yolu keçərkən nal səsləri duydular. Qrupun üçdə biri meşəni bölən torpaq yolun altına keçmiş, digər qismi isə hələ də yolun üstündə idi. Yola ən yaxın əsgər yerindəcə döyüş vəziyyətini aldı. Ondan geridəki bir, daha geridəki iki, sonrakı üç addım sola çəkilməklə, cəld və ani hərəkətlərlə səs gələn tərəfə doğru 5 şəklində pusqu vəziyyəti aldılar. Hər kəs ilk atəşi komandirin açacağını bilirdi. Bir dəqiqədən sonra atlının silüeti göründü. O, bəlkə desantları axtaran düşmən əsgəri, bəlkə də ətraf kəndlərdən birinin sakini idi. Kim bilir? Əgər onları görməsə, onlar da kəşfiyyatın dünyanın hər yerində keçərli olan qaydalarına əsasən atlıya toxunmayacaqdılar. Axı düşmən tərəfdə nəinki bir nəfəri yaralamaq, hətta öldürüb bastırmaq belə iz qoymaq demək idi. At onların önündən keçərkən meşədə gizlənmiş birilərinin olduğunu hiss etdi. Qulaqlarını bir-birinə çırpıb kişnəyərək şaha qalxdı. Az qala sahibini yerə çırpacaqdı. Amma xoşbəxtlikdən minici özünü itirmədi və atın boynunu qucaqlayaraq son anda yıxılmaqdan qurtuldu. Yüyəni buraxılan at bir göz qırpımında dört nala qaçaraq uzaqlaşdı. Hər kəs atın uzaqlaşan nal səslərini dinləyərək rahat nəfəs aldıqdan sonra komandirin işarəsi ilə cəld yolu keçib davam etdilər. Gecə saat 10:05-də əməliyyat keçirəcəkləri hədəfin 500 metrliyində idilər. Qrup komandiri qısa toplantı keçirərək əməliyyatın nə olduğunu açıqladı. Döyüş planına əsasən onlar sıx ağacların əhatəsindəki talada yerləşən hissənin qərargahına daxil olaraq ələ keçirəcəkləri döyüş bayrağı və rütbəli şəxslərdən biri ilə geri dönməli və hissəni tərk etmədən öncə ərazini obyekt minaları ilə minalamalı idilər. Basqın edəcəkləri yeri gözləri ilə görmək və ərazi ilə tanış olmaq üçün Səlim, Mənsur və Rahab kəşfiyyata getdilər. 15 dəqiqəlik müşahidədən sonra geri qayıdan kəşfiyyat qrupu xəzəlini təmizlədikləri torpağın üzərində çəkdikləri çertiyojla yoldaşlarını hücum edəcəkləri hissə barədə bir daha məlumatlandırdı. 3 taxta vaqon və 1 Ural markalı komanda qərargah avtomobilindən KGM ibarət olan hərbi hissə, biri qapısının üstündə gerb olan vaqonu, digəri isə hissəni arxa tərəfdən qoruyan 2 keşişçi tərəfindən qorunurdu. Onlar belə qərara gəlmişdilər ki, öndə keşişçi olan vaqon qərargah, digər vaqonlardan biri yataqxana, digər isə yeməkxanadır. Qrup komandirinin apardığı iş bölgüsündən sonra hər kəs payına düşən döyüş bölgəsinə yollanmaq üçün hazırlaşdı. Hücum zamanı lazım olmayacaq əşyaları kolların altında gizlədərək yanına mühafizəçi qoyduqdan sonra qrupun digər heyəti əməliyyat bölgəsinə yollandı. Vaxt məhdud olduğundan cəld hərəkət etmək lazım idi. Çünki bu gecə qayıdıb cəbhə xəttini keçməli idilər. Hərbi hissədə hədəfin maketi üzərində dəfələrlə həyata keçirdikləri basqın təlimlərinin faydasını görməyin vaxtı gəlmişdi. Doğrudur, dislokasiya rayonundakı maket hissi üzərində
Basqın təlimləri icra etdiklərində kimsə onlara bunun indiki əməliyyatla bir əlaqəsinin olduğunu söyləmədiyindən, normal tədris proqramının bir parçası sanmışdılarsa da, məhz bu təlimlər sayəsində hər kəs nə edəcəyini əzbər bilirdi. 3 nəfər hissəyə gedən yolun yaxınlığında yoldaşları əməliyyatda ikən onların təhlükəsizliklərini təmin etmək üçün qalacaqdı. Bunlar son anədək özlərini biruzə verməməli idilər. Rahab isə öz plamiyot və arbaleti ilə mühafizə qrupundan təxminən 150 metr sağda, düşmən hədəflərinin 50-60 metrliyində yolun digər tərəfindəki təpəcikdə hissəni aydın görən mövqə seçib gözləməli idi. Qrup komandirinin onun qulaqçığına deyəcəyi atəş əmri ilə ən uzaqdaşından başlayaraq keşişçiləri arbaletdən atılan oxla vuracaqdı. Keşişçilər zərərsizləşdirildikdən sonra ən sürətli şəkildə əməliyyatın əsas hissəsi həyata keçiriləcəkdi.